qardaş iki uşaq anası olan bacısını qətlə yetirdi. Ağzəbədi rayonunda qardaş bacısını öldürüb. Unikalın əldə etdiyi məlumata görə, onlar əslən Laçın rayonundandılar. Məcburi köçkün düşdükdən sonra Ağzəbədidə məskunlaşıblar. Bayram Xudaverdiyev ailə münaqişəsi zəminində bacısı Lamiyə Abdullayevanı bıçaqlayaraq qətlə yetirib. Lamiyə Abdullayev və Bayram Xudaverdiyev hər ikisi ailəli olub. Lamiyə Abdullayevanın iki azyaşlı övladı var.